30 iyun 2024-cü il tarixində keçirilmiş OTK sınavına düşən informatika suallarına baxırıq. Birinci sual, mətn redaktorunda qalın yazı üçün nədən istifadə olunur? Doğru cavabımız bold olacaq, Y variantı. İ, italik, yəni kursivlə yazı deməkdir. U, underlined, yəni altdan xətt. Burada görürsünüz ki, bu ortasından xətt çəkmək deməkdir. X, indeksdə 2 isə, yəni indeksdən yazı deməkdir. Gəldiyi 62-yə. Masanın üzərində 3 dənə qutu var və bu şərtlər verilib. Sualda deyir ki, qeyd olunmuş fikirlərin hər birinin yanlış olduğunu bilərək qutuların rəngini müəyyən edin. Birinci fikrimiz yanlış olacaq. Birinci qutu ağ və ya göy rəngdədir. Bu yanlış olduğu üçün demək ki, birinci qutu hansı rəngdədir? Qara rəngdədir. Yazdım qara. İkinci qutu qara rəngdədir, deyir. Bu fikir yanlışdır. Yəni, ikinci qutu ya göy rəngdə olacaq, ya da ağ rəngdə. Sonra deyir, üçüncü qutu göy rəngdədir. Üçüncü qutu göy rəngdə deyil. Bu fikir yanlışdır. Ya ağ rəngdədir, ya da qara rəngdədir. Qara artıq seçildiyi üçün demək ki, üçüncü qutu hansı rəngdə olacaq? Ağ rəngdə olacaq. Və ikinci qutu üçün qaldı göy rəng. Göy. Deməli, doğru cavabımız olacaq qara, göy, ağ şəklində D variantı. 63-ə gəldik. Burada border deyir, yəni bizim cədvəlimizin sərhədlərini göstərir. TR-lər ki var, R, row deməkdir. Baxaq ki, cədvəlimiz neçə sətirdən ibarətdir? 1, 2, 3. Cədvəldə 3 dənə sətir olacaq və burada H, TH, header deməkdir, yəni bizim ilk sətrimizi göstərir, başlıq sətrimizi. Yəni cədvəli çəkək, deməli 3 dənə sütun olacaq cədvəldə və 3 dənə də sətir olacaq. Baxaq, birinci sətrimizdə ad, soyad və yaş əks olunub. Sonra gəldi ikinci sətrə, burada Jasmin, Əliyeva, bura boş buraxılıb, heç nə yoxdur. Və üçüncü sətirdə Gülnar, Əliyeva və 28. Bizdən üçüncü sütun soruşulur, üçüncü sütunumuz da bu olacaq. Deməli, yaş, boşluq 28. Doğru cavabımız oldu C variantı. Sonra 64-də. Nə deyir? Deməli, proqramın nəticəsini müəyyən edin. S bərabərdir 0 verilib. Burada 314, 313, 567, 453, 234 rəqəmlə, ədədlərindən ibarət bir siyahı verilib. S bərabərdir 0. Sonra deyir ki, X siyahısında olan hər bir i element üçün, yəni X siyahısının bütün ədədlərinə, bütün elementlərinə bir-bir müraciət etmiş olacaq. İ-nin 3-ə bölünməsindən alınan qalıq. Əgər 0-dirsə, yəni i 3-ə tam bölünürsə, birinci götürdüyü 314-dü. Yazıram 314. S bərabərdir nəyə? 314 3-ə tam bölünürmü? Görür ki, bölünmür. Deməli, burada S bir vahid artmayacaq. Yəni, ifə girmir, belə deyək. İfə girmirsə, gəlir bu hissəyə. 3 vahid artırır. Yəni, S oldu 3. Sonra gəlir 213 üçün. S bərabərdir nəyə? 213 3-ə bölünür, ona görə gəlir bu hissəyə. Üzərinə 1 gəlir, yəni S oldu 4. Ondan sonra deyir ki, deməli, X-də yerləşmə indeksindir, İ-nin, İ neçədə bizdə? 213-dir. 213-ün bu siyahıda yerləşdiyi indeks nədir? Biz bunları 0, 1, 2, 3, 4 şəklində nömrələyirik. Bu 1-dir, düzdürmü? Tək ədəddir. Tək ədəd olduğu üçün, demək ki, bu if-in içərisinə girməyəcək. Gələcək bura, S-i yenə 3 vahid artıracaq. S oldu 4-də 3, 7. Sonra gəldiyi növbəti 567 üçün. S bərabərdir nəyə? 567. Deməli, 5-də 6, 11-də 7, 18. 3-ə bölünür. Demək ki, bura girəcək. S bir vahid artacaq. Olacaq, deməli, 8. Sonra gəldi bu hissəyə indeksi neçədir? 567-nin indeksi 2-dir. Görürsünüz, cütdür. Cüt olduğu üçün burada girəcək. 2 vahid artacaq. Neçə olacaq? S bərabər olacaq 10 və sonda da gəlib, onsuz da burada daxil olur. S bərabərdir, S üstə gəl 3. Yəni, 10-un üzərinə 3 gələcək. S bərabərdir 13. Aha. Sonra. Gəldi, deməli, 567 idi. 453 üçün. 453. S bərabərdir nəyə? 453. 3-ə bölünürmü? Bəli, bölünür. Deməli, dövrə daxil olacaq. 1 vahid artacaq. 13-ün üzərinə 1 gəldi. Oldu 14. Sonra gəlirik bura. Deməli, indeksi neçədə? 453-ün. 3-dür. Tək olduğu üçün bura girməyəcək. Gələcək bura.
3 vahid artacaq, S bərabərdir oldu 17. Gəldik sonuncu üçün, 234 üçün. S bərabərdir nəyə? 234, deməli, 3-ə bölünür. Demək ki, dövrə daxil olacaq 1 vahid artacaq. Olacaq 18. Sonra 4 indeksi neçədir? 4-dür. Demək ki, 2-yə bölünür. 2-yə bölünürsə, bura daxil olacaq. Üzərinə 2 gəlirik, neçə etdi? 20. Və onsuz da bu hissə həmişə yerinə yetirilir. 20-nin üzərinə 3 gəldi, etdi 23 bu şəkildə. Doğru cavabımız olacaq 23, C variantı. 65-də verilənlər bazasında cədvələr arasında hansı funksional əlaqə mövcud deyil? 1-to-1 mövcudur. 1-to-2. 1-in 2-yə əlaqə mövcud deyil, bunu seçirik. Many to many, bəli, mövcuddur. One to many, bu da mövcuddur. Burada few sözü olmalıdır. Many to few, belə bir şey yoxdur. 2, 5, doğru cavabımız D variantı. 66-da, nə deyir? Əlifbada mövcud olan bütün simvollar və onların ikili kodları cədvəldə verilmişdir. Array ifadəsinin ikili kodunda neçə bir simvolu var? A-nı götürürük, A-nı içədə 0, 1, 0, 0, ardıcıl düzrə. R neçədir? 0, 1, 1, 1. Yenə yazıram 0, 1, 1, 1. Sonra A neçə idi? 0, 1, 0, 0. Bir də ki, Y. Y neçə idi? Budur. 1, 0, 1, 0. 1, 0, 1, 0. Burada birlər saysaq 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 dənə 1 var. Doğru cavabımız Y variantı. 67-də. Nə deyir? 16-nı götürür, 16-nı bölür B-yə, yəni 4-ə. Neçə edir? Tam hissə 4 edir. 4-ü 3-ə böləndə qalıq neçə alınır? Qalıq 1 alınır. Sonra 1-in üstü 2-dir. Düzdür mü? 1-i qüvvətə yüksəldir. 1-in üstü 2, elə 1 edir. Sonra da 1-i vurur 2-yə. Neçə alınır A-1? 2 alınır. Sonra gəldik bura. B-ni 3-cü dərəcədən qüvvətə yüksəldir. B neçədir? 4-dür. 4 üstü 3 bizə verir 64. 64-ü A-ya bölür, yəni 16-ya bölür. 64-ü 16-ya böləndə tam hissə neçə edir? 4 edir. 4-ü sonra 3-ə bölür, qalığı tapır. Qalığı neçədir? 1-dir. 1-i sonra kvadrata yüksəldir. 1-in kvadratı da bizə 1-i verir. Yəni, A1-in qiyməti oldu 2, B1-in qiyməti oldu 1. Sonra deyir, əgər A1 B1-dən böyük bərabərdirsə, yəni 2 1-dən böyükdür, bəli, print A1 üstəyəl B1. Yəni, 2 üstəyəl 1-i çapa verəcək, yəni bulan cəmi 3-ü verir və bunu çıxarmış olur. Doğru cavabımız oldu B variantı. Gəldik bu suala. Nə soruşur bizdən? Bu ifadənin 8-lik say sistemindəki təsvirinin neçə rəqəmli olduğunu müəyyən edin. Bunu necə yaza bilərik? 2-nin qüvvətləri şəklinə gətirəcəm. Deməli, 260, bilirik ki, neçə deməkdir? 260 özü, 256, üzərinə gəlsin 4 deməkdir, düzdür mü? Və 264-ü isə, daha doğrusu 2064-ü isə, bunu mən necə yaza bilərəm? Deməli, bunu yaza bilərəm 2048, 2048, yəni 1024 vurulsun 2 deməkdir. Üzərinə gəlinsin 16 şəklində yaza bilərəm. İndi bunları 2-nin qüvvətləri şəklində çevirək. Deməli, 260-ın kvadratı dedik ki, 256 üstə gəl 4. 4-ün kvadratı deməkdir. Deməli, 256 küstü 8-dir. Üzərinə gəlinsin 4-dəki 2-nin kvadratdır. 2-nin kvadratı bunda. Burada kvadrata yüksəl, baxı. Kvadrata yüksəldirəm, çıxılsın. 2064, 2048 üstə 16, 2048-i yazıram 2 üstü 11 şəklində. Üzərinə gəlsin 16-dakı 2 üstü 4-dür. İndi gəlin bunu açmağa çalışaq müxtəsər vurma düsturlarla. 2 üstü 16, üzərinə gəlsin 2AB, yəni 2 vurulsun 2 üstü 8, vurulsun 2-nin kvadratı. Neçə edəcək? 2 üstü 11. 2 üstü 11, yaxşı yazaq, deməli 2 üstü 11. Sonra üzərinə gəlsin 2 üstü 2 üstü 2 neçədir? 2 üstü 4. Sonra bu mötərzində açıq çıxılsın 2 üstü 11, çıxılsın 2 üstü 4. Buradan islah edirik bunları. Bunlar da islah gedir. Qaldı 2 üstü 16. 2 üstü 16-nı da biz əgər, deməli nədir? 8-lik say sistemindəki təsviri soruşulur bizdən. Biz əgər 2 üstü 16-nı mən necə yaza bilərəm?
Deməli, 2 üstü 16 bərabərdir. Aha, 2 üstü, gəl bunu 8-ə çevirək də. 2 üstü 3 vurulsun, 2 üstü 13 deməkdir. Ya da gəlin bunu necə yazaq? Deməli, bizə 8 lazımdır, 8 üstü ilə. Ona görə mən buradan 8-ləri çıxaracam. Deməli, bunun əvəzinə necə yazırıq bunu? 2 üstü 15 vurulsun, 2 şəklində yazıram. Deməli, 2 üstü 15 vurulsun, 2. O da bərabərdir. 2 üstü 3 üstü 5 vurulsun, 2 şəklində. O da nəyə bərabərdir? Deməli, 8 üstü 5 vurulsun, 2. Düzdürmü? Bu da bizə, biz əgər bunu 8-i say sisteminə çevirsək, bilirsiniz ki, 8-ə bölünə-bölünə gedəcəkdir, çünki 8-in üstü ilədir. Bu da bizə verir 2, arxasında 5 dənə 0. İstəsəniz, özünüz bir-bir yazıb da yoxlaya bilərsiniz. Deməli, 5 dənə 0 olacaq buna görə. 8 üstü 5 olduğu üçün. 3, 4, 5. Aha. 2 arxasında 5 dənə 0. Burada cəmin içindən rəqəm var 6 dənə. 6 rəqəmli. Doğru cavabımız oldu A variantı. Sonra, gəldiyi növbəti suala. Proqramın nəticəsini müəyyən edin. State Exam Center. A bərabərdir dim, qoşa nöqtə 3 yazılıb. Yəni, 0-dan başlayırıq, 3 daxil deyil, 0, 1, 2-ni götürürük. State-dir, state, düzdür mü? Deməli, state, stanı götürəcək demək ki. Çünki gəl buradan yazaq, state, exam, center. Center. Aha, bunları əgər nömrələsək, belə 0, 1, 2, 3, 4, boşluğu da götürür. 5, 6, 7, 8, 9, boşluq burada 10, sonra 11, bu şəkildə gedir. Deməli, nəyə götürür burada? Stanı götürür. A-mız bərabər oldu staya. Sonra deyir ki, dim, 6, qoşa nöqtə, len, dim, çıxılsın 10. 6-dan başlayır. 6 neçədə bizdə? E-dir, düzdür mü? Bunun uzunluğu neçədə bizdə? 11, 12, 13, 14, 15, 16, 0-dan başladığım üçün, yəni bu sətrimizin uzunluğu boşluqları da götürməklə 17-dir. Lendim 17-dən 10-u çıxırıq, etdi 7. 6-7 aralığı deyir, təbii ki, burada sonuncu 7 daxil olmayacaq. Bir dənə 6-nı götürür, 6-da neçədir? Təkcə Y olacaq. B-miz bərabər oldu Y-yə. Sonra nədir? Dim, len, dim bölünsün 4. Düzdürmə, qoşa nöqtə len, dim bölünsün 4. Aha, len, dim, yəni 17-ni 4-ə böləndə tam istənilən neçə edir? 4 edir. Yəni 0-dan başlasın, 4-ə qədər geçsin. Təbii ki, 4 daxil deyil. 0, 1, 2, 3-ü götürəcək. Yəni stat hissəsini götürəcək. Stat. Və sonda da bunları birləşdir, deyir. C, B, A şəklində. Birisi ki, sətir, bunlar hamısı sətir tipi olduğu üçün. Yəni, bunları birləşdirəcək. Nə olacaq? C-ni yazıram. Stat. Sonra olacaq B. Yəni, Y. Sonra da olacaq sta. Stat, esta şəklində. Aha, stat, esta. Doğru cavabımız oldu B variantı. Gəldi 70-ə. Web səhifədə Python görünüşünü hansı HTML kodu ilə almaq mümkün deyil? Yəni, bizə Python yazmaq lazımdır. İndi burada ola bilər kursivlə yazsın, ola bilər, yəni müxtəlif versiyalar var, underlined, yəni altdan xətlə yazsın. Burada doğru cavabımız D variantı olacaq. Nəyə görə? Çünki D-də baxsaz, baxın, i teqinə. Fikir versəz, burada i açılıb, burada isə i bağlanmalıdır. Çünki biz bilirik ki, i, yəni istənilən teq bu şəkildə açılır və sonda da bu şəkildə bağlanmalıydı. Belə. Amma burada isə xət yoxdur. Xət olmadığı üçün, deməli, bu yazılış yanlışdır. Digər hamısına baxsaq, digər variantlarda, yəni bir tək açılıbsa mütləq bağlanır. Məsələn, P açılıb, burada P bağlanıb. Gəldi 71-ə. Klaviaturanın daxil ediləcək en natural ədədi üçün proqram nəyi təyin edir? Tutaq ki, bir dənə natural ədəd götürürəm. A, B, C, D natural ədədi. Belə. 4 rəqəmli ədəd. Deyir ki, N nə qədər ki, 9-dan böyüyüdür. R1-i götür. R1 nəyə bərabərdir? R1 bərabərdir. Bunu 10-a böləndə qalıq neçə alınır? D alınır. Və R2 bərabərdir. ABCD-nin 100-ə bölürəm. Qalıq neçədir? CD-dir.
C-dən də 10-a böləndə tam hissə neçədir? C-dir. Yəni, R-kimiz də C-dir. Sonra bu ikisini yoxluyor. Deyir ki, R1 bərabərdirmi R2-yə? Yəni, C-D-yə bərabərdirmi? Bunun bərabərliyini yoxluyor. Bərabərdirsə, elə 1 ver. Düzdür, baxın, yuxarıda elə 0 götürmüşdür. Burada deyir, bərabərdirsə, elə 1 ver. Sonra nə baş verir? Sonra eyni sıfırlayır. Aha. Sonra burada deyir ki, burada bu sıfır nə yazıb? Bu yaxşı görünmür. Nəsə, burada sonra götürür eyni. Ona bölür. Eynimiz neçədir? A, B, C dedi. A, B, C-dən ona böləndə eynimiz neçədir? En bərabərdə A, B, C-dir. Düzdür mü? Sonra götürür A, B, C-nin üzərində növbətdə nələri yoxlayacaq? Bu ikisini yoxlayacaq. Sonra en bərabərdə yenə ona bölünür, olur A, B. Sonra bu ikisinin bərabərliyini yoxlayır. Yəni, bir dəfə C-D-ni yoxladı. Sonra B, C-ni yoxlayır, sonra A, B-ni yoxlayır. Bir-bir bu şəkildə, yəni ardıcıl olaraq bunların bərabər olub-olmadığını yoxlayır. Demək ki, ardıcıl eyni rəqəmin olub-olmadığını yoxlayır. Bu şəkildə olacaq. Təkrarlanan rəqəm deyil. Çünki görürsünüz ki, hər dəfə sonuncu rəqəmləri silir burada. Əvvələ doğru gedir və 2-2 yoxdur, yanaşları yoxdur. Ona görə doğru cavabımız ardıcıl olacaq. Məsələn, burada A ilə D təkrarlana bilər. Amma bu D-ni artıq sildiyi üçün o A ilə D-ni müqayisə edə bilmir. Ona görə təkrarlanan olmayacaq. Sonra cütdir burada. Cüt də olmayacaq, çünki tək cütlüyü yoxlamadı. Yəni, 2-yə bölmək və s. məsələsi yoxdur. Bütün rəqəmlərin eyni olub-olmadığı da deyil. Çünki cüt-cüt 2-2 yoxlayır, bütün rəqəmləri yoxlamır. Fərqli olub-olmadı, bu da, yəni bütün rəqəmlər söhbəti yoxdur burada. Gəldi 72-yə. Elektron cədvəlin D1 xanasında yazılmış bu ifadə F4-də. Deməli, D1-dən F4-də köçdüysə, D, Y, F kimi gedir, düzdür mü? Yəni, bu 2 vahid sürüşüb və 1-dən 1, 2, 3, 4 üzərinə 3 gəlirik. Deməli, sətir nömrəsinin üzərinə 3 gələcək. A1 deyir. Deməli, D-dən F-ə gedibsə, A-dan da demək ki, nəyə gələcək? A, B, C. C-yə gələcək. C nə? 1 də olacaq. Üzərinə 3 gəlirəm. C, 4 şəklində. Ondan sonra, dollar olduğu kimi qalır. Dollar dəymirik, N. 2-nin üzərinə 3 gəlirik, N, 5. Belə olmalıdır. Variantlara baxaq. Hələ ki, gedək. Deməli, dollar, K, 3-ün üzərinə 3 gəlirəm, edir 6. Sonra A 4 deyir. A olacaq bizdə C. 4 də olacaq neçə? 7. Düzdür mü? Bu olacaq C 7 şəklində. Ədədə isə toxunmuruq. Demək, C 7 vurulsun 667. Elə axırına baxmadan tapmaq olar. Doğru cavabımız oldu C variantı. Sonra 73-də. STR 12 deyir. Aha. 12-ni sətrə çevirir. Yəni, 12 neçə olur? Elə, deməli, A bərabərdir. Yəni, buradan belə yazıq. Dırnaq içində 12 şəklində olur. Sonra nə deyir? B bərabərdir. 12 tam 10-da 1. Burada int yazılıb. İnt 12 tam 10-da 1. Düzdür mü? Bu nə deməkdir? Deməli, B bərabərdir. 12 tam 10-da 1. Bunu intə çevirəndə 12 verir bizə. Və C bərabərdir. Deməli, 12 tam 10-da 2 float tipində bizə neçəni verir? 12 tam 10-da 2 verir elə. Aha, və bu dırnağın içində idi, bunu float-a çevirdi bu şəkildə. Sonra nə deyir? Deyir ki, A-nı vuraq 2-yə. A-nı 2-yə vuranda bu dırnaqda 12-dir, dırnaqda. Ona görə verir 12-12-ni. Ondan sonra B bərabərdə 12 deyir. B-ni 3-ə vur deyir. Aha. B-ni 3-ə vuranda 36 verir. Və burada sep deyir ki, üstə gəlin ayrılsın. Deməli, üstə gəl 36. Üstə gəl 12 tam 10-da 2-ndə 4-ə vururuq. Edir 48 tam 10-da 8. Deməli, doğru cavabımız olacaq Y variantı. 12-12 üzərinə gəlsin 36. Üzərinə gəlsin 48, tam onda 8. Sonra, gəldi 74-də. Nədir? Qarabağ Azərbaycandır. Upper nə deməkdir? Yəni, bütün hərfləri böyünə yazır.
Qarabağ Azərbaycanı. Bütün hərflər böyüklə olur. Gəlin yazaq buradan. Qarabağ. Aha. Azərbaycandır. İndi burada tam olaraq yerləşmir. Azərbaycandır. Belə. Hamısını böyünə yazdı. Sonra split deyilir. Split bunu bir siyahıya çevirir. Yəni, bu siyahının iki dənə elementi olacaq. Bir bu olacaq, bir də ki, bu olacaq. Sonra nə deyir? Deyir ki, bu siyahıda olan hər bir element üçün əgər I0 böyüksə A-dan, birinci elementimiz nədir? Qarabağ, düzdür mü? I0 burada Q-dır. Q deyir ki, A-dan böyüdür mü? Bu da ASCII koduna görə gedir. Yəni, hərf əlifbə sırasında, belə deyil, A kiçik sayılır, B isə A-dan böyük sayılır. İndi burada Q deyir, Q A-dan böyüdür mü? Bəli, böyüdür. Onda deyir ki, R nəyə bərabərdir? Burada yaxşı görmək olmur bunu. Aha. R deyir, R burada boş sətir olaraq götürmüşdür. Boş sətir üzərinə gəlinsin nə? Deməli, I1-i deyir, gəl. I1 neçədir bizdə? Bu 0 idi, bu da 1 idi. 1 A-dır, üzərinə A-nı gəlirik və üzərinə də 1-i gəlirik. Boş sətir üzərinə gəlsin A, bu dırnaq içində, üzərinə gəlsin 1. Bu bizə nəyə verir? A-1-i verir dırnaq içərisində. Sonra, indi ikinci elementimiz Azərbaycan sözüdür. Gəlir, Azərbaycanda birinci nədir? A-dır. A, A-dan böyüdür mü? Xeyr, böyü deyil. Ona görə burada ifə daxil olmayacaq. Yəni, sonuncu cavabımız elə A-1 olaraq çıxacaq. İkinci dəfə şərt yerinə yetirilmədi. Doğru cavabımız oldu D variantı. 75-də nədir? Ekran diaqonal ölçüsü, tak tezliyi. Diaqonal ölçüsü düyümdən ölçülür, 1-ə D. Tak tezliyi isə hersdən ölçülür, B. Deməli, D, B şəklində. Doğru cavabımız B variantı. 76-da. 1, 2, 3 verilib. Bunu siyahıya çeviririk. Siyahıya çevirəndə nə alınacaq? Belə bir siyahı alınacaq bizdə. 1, 2, 3 şəklində. Düzdür mü? Bu R siyahımızdır. Sonra deyir ki, R siyahısının elementlərini iki vasitəsilə birləşdir. Yəni, nə olacaq bizdə? N 2 ilə birləşəcək. Demək, 1, 1-dən sonra 2 gəlir. 1 ilə 2-ni 2 ilə birləşdirəm. 2, 2. Sonra 2 ilə 3-ü də 2 ilə birləşdirirəm. Bu 2-dən sonra yenə 2 əlavə edirəm, sonra 3 bu şəkildə. Sonra nədir? Deyir ki, bunu 2-yə vur. Bu bizdə sətir olduğu üçün biz bunu 2-yə vuranda ardıcı olaraq 1, 2, 2, 3 bu 2 dəfə yazılmış olacaq. Bundan bir dənə də olacaq. Bu da hansı variantda qeyd olunub? D bəndində. Sonra 77. Experience böyüdü 3-dən, yəni təcrübəsi 3 ildən çox olsun. Bunu çıxırıq, bu ödəmir. Və salary, yəni maaşı 400-dən az olsun. 400-dən az olması üçün bunu çıxdıq, bu ikisini çıxdıq. Bu ikisi ödəyir. Yəni, 567, 453. Doğru cavabımız D variantı. Gəldi 78-ə. Proqramın nəticəsini müəyyən edin. İnformatika, U bərabər len, I bərabər 0, while I kiçidir. Aha. Nədir burada? Deməli, uzunluğunu götürək. İnformatika sözünün uzunluğu. Neçədir? 11 etməli səhv etmirəmsə sayaq. Inf, orm, 6, at, deməli 8, i, 9, bəli, 11. Yəni, bizim u-muz 11-ə bərabərdir. Sonra deyir ki, i nə qədər ki, u bölünsün 2-dən kiçikdir. Yəni, i neçədir bizdə? Hələ ki, 0-dır. İ kiçikdir, 5-dən olmalıdır. Sonra nə deyir? Gəlin buradan yazın. If, burada yaxşı görünmür. S, i, deyir ki, bərabər deyil. Bərabər deyil. S, u, çıxılsın i, çıxılsın 1-ə. Onda deyir ki, c bərabərdir. C üstə gəl 1. Yəni, bu şərt əgər ödənirsə, onda nə inəsin? C-ni bir vahid artırsın. Bu da nə deməkdir? Bizim SI-miz nədir? Hələ ki, 0, düzdür mü? Gəlin, buradan informatika sözünü yazaq. Informatika. Və bunları indekslərini də yazaq. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Burada, deməli, birinci i-ni götürür.
İni. İni deməli sol nə deyir? İmiz 0-dır elə ki, bunu götürüb. Sol deyir 4 çıxılsın, i çıxılsın 1. 4 çıxılsın, 0 çıxılsın 1. Neçədir? 3 edir. Yox, daha doğrusu 4 deyil, U-dur burada. Ha, U neçədir bizdə? U-muz 11-dir, daha doğrusu U-la götürür. Demək, 11 çıxılsın 0, çıxılsın 1, 10 edir. Yəni, bununla bunu yoxlayır, fikir verin. Sonra, məsələn, gəlir, i olur 1. Düzdür mü? Götürür, yəni, eni. Və bunun qiyməti, deməli, U-nun qiyməti 11-dir. 11 çıxılsın 1, çıxılsın 1 edir 9. Yəni, bu şəkildə gedir. Bunları bir-bir yoxlaya-yoxlaya gedir bizdə. Və neçə dəfə yoxlama baş verəcək? Görürsünüz ki, yoxlama 5 dəfə baş verəcək burada. Bir-bir yoxlayacaq və yoxlama 5 dəfə baş verəcək. 5 dəfə baş verdiyi üçün də, baxın, C-nin qiymətini hər dəfə bir vahid artırır. Deməli, C-nin qiyməti artıb 5 olacaq. Çünki dövrümüz 5 dəfə icra olunur. Yəni, 0 qiymətli 1, 2, 3, 4 bu şəkildə. Hər birində 0, 1, 2, 3, 4 üçün deməli, bu proqram icra olunmuş olacaq. Doğru cavabımız oldu A variantı. Sonra gəldiyi bura 79-a. Girişə verilmiş n sayda ədədinin ədədi ortasının hesablanması hansı alqoritmdir? N sayda ədəddir. Mən əgər girişə n sayda ədədi daxil etmək istəyirəmsə, birinci nə yazıram? Birinci yazıram ki, n bərabərdir input. Düzdür mü? N bərabərdir int input şəklində yazıram. Yəni, n-i daxil etdik. Sonra mənə n sayda ədədi daxil etmək lazımdır. Mən n-i bilmədiyim üçün n sayda ədədə bir-bir əllə daxil edə bilmərəm və ya daxil etsəm də, yəni, belə deyidəm, səmərəsiz olacaq. Ona görə bunu mütləq dövrlə daxil etmək lazımdır. Yəni, yazırıq ki, while n böyüdürsə 0-dan, məsələn, x ədədini input et bu şəkildə. Doğru cavabımız oldu A bəndi. Sezar üsulu ilə raqiday ifadəsi vekmeç belə şifrlənib. Burada K-nı tapmaq lazımdır. K nəyə bərabərdir? R-dən V-yə keçib, düzdür mü? İndi baxaq. R nədir? R budur. R-dən sayaq. 1, 2, 3, 4. Deməli, K-mız 4-dür, açarımız 4-dür. V deməli nəyə keçəcək? V-dən sayıram. 1, 2, 3, 4. V, Z-yə keçəcək. Deməli, ifadəmiz Z ilə başlamalıdır. Bir də ki, ortalara baxmaq ehtiyac yoxdur. Elə ən axırıncaya baxaq, A. A nəyə keçməlidir? 1, 2, 3, 4. A da Y-yə keçməlidir. Yəni, Y ilə bitəcək. Z ilə başlayıb, Y ilə bitən variant da burada D bəndidir. Sonra, gəldik 81-ə. Burada bu, deməli, ədədlər görünmür. Bunlar gəlin üzərindən yazın. Burada deməli, olmalıdır 40%. Burada olmalıdır 10%. Burada 20%. Burada da ki 30%. Və deyir ki, bunların cəmi 500-ə bərabərdir. Və bizdə ən böyük, ən kiçiyini istəyir. 500-ün ən böyüyünü, yəni ən böyük ədədi tapmaq üçün 500-ün burada ən böyük yansıdı 40-dır. 40%-ni tapırıq, 100-də 40-a vururuq. Neçə edir? Edir 200. Və 500-dən ən kiçiyini götürürəm. Aha. Ən kiçiyi yansıdı 10%-dir. 100-də 10-a vururam. O da bərabərdir nəyə? 50-yə. Və bunları cəmləyirəm. Neçə edir? Edir 250. Doğru cavabımız Y bəndi. 82-də nədir? Monoxrom təsvirdir. Monoxrom təsviri üçün N bərabərdir 200-dür N düsturuna görə. 200-dür 1-ə bərabərdir. Yəni, 1 pikselin informasiya həcmi 1 bitdir. Yanına bit yazırıq. Bit. İndi, düsturumuz bilirik ki, V bərabərdir. A vurulsun, B vurulsun, N şəklindədir. Buradan bizdən A vurulsun, B, yəni piksel sayı soruşulur. A vurulsun, B nəyə bərabərdir? V bölünsün, N-ə. V-miz neçədir? 640 bytdır. Düzdür mü? 640 bytda, mən bunu bitə çevirəm, 640 vurulsun 8 bit deməkdir və bunu bölürəm n. N neçə tapdıq? 1 bit tapdıq. 1 bitə böləndə neçədir? 640 vurulsun 8. Bunu da biz cavablarda 200-dür ilə soruşur. Deməli, bu da nə deməkdir? Bunu mən 640 yaza bilərəm. 64 vurulsun 2 vurulsun 5 şəklində. 64 vurulsun 2 edir 128. Yəni, 128 vurulsun 5 vurulsun 8. O da bərabərdir nəyə?
5 vurulsun, 128, 2 üstü 7'dir. 8'de 2 üstü 3, 7 üstü 3, 10. Yəni 2 üstü 10. 5 vurulsun, 2 üstü 10. Y variantı. Gəldik 83-ə. S dəyişənin çıxış qiymətini soruşur. Aha. Burada nə deyir? Baxın, deməli, i-dir nə qədər ki, kiçik bərabərdir n-dən. N-imiz neçə? 9-dur. i kiçik bərabərdir 9-dan. Düzdürmü? S bərabərdir S üstəgəl kavrosun. Gəlin, birdən başlayaq da elə. Yazıram, S bərabərdir yuxarıdan. S bərabərdir. S-in başlanış qiyməti 0-dır. Düzdürmü? 0 üzərinə gəlinsin. K neçədir? K 1-dir. 1 vurulsun. İ neçədir? İ də 1-dir. Hələ ki, 1. O da bərabərdir 1-ə. Gəlin ikinci dövrə. S nəyə bərabərdir? Bərabərdir S-in cari qiyməti, yəni 1. Sonra K-mız, baxın, bir dəfə mənfi 1 olur, bir dəfə müsbət 1 olur. Bu dəfə mənfi olacaq, çıxılsın. Deməli, K vurulsun, i-dir. İ-nin qiymətləri dəfə 1 vahid artır. Olur 2. Düzdürmü? Növbəti dəfə, indi bunu mən belə saxlayıram ki, ardıcılığı görə biləsin. Növbəti dəfə S-in qiyməti nə olur? S-in cari qiyməti, yəni 1 çıxılsın, 2. Ondan sonra K-nın qiyməti bu dəfə müsbətdir. Üzərinə gəlsin. K vurulsun, i-imiz neçədir? 3-dür. Üzərinə gəlsin, 3. Elə ardıcılığı buradan tuta bilərsiniz. Və kiçik bərabərdir n olduğu üçün sonuncu ədəd 9 olacaq. Yəni, S bərabərdir son nəticə etibarilə. 1 çıxılsın, 2. Üzərinə gəlsin, 3 çıxılsın, 4. Üzərinə gəlsin, 5 çıxılsın, 6. Üzərinə gəlsin, 7 çıxılsın, 8. Üzərinə gəlsin, 9 şəklindədir. Bunu da hesablayaq. Buradan bu mənfi 1-dir, bu mənfi 1-dir, bu da mənfi 1-dir, bu da mənfi 1-dir. Bu da ki, üstəyə 9-dur. Yəni, 9 çıxılsın 4. Neçə edir? Edir 5. Doğru cavabımız oldu 5. Deməli, 83, 5. Sonra, 84. Belə bir qraf verilib. Aha. Deməli, nə deyir bizə? A təpəsindən N təpəsinə, F təpəsindən keçib L təpəsindən keçməyən. Yəni, biz A-dan hara getməliyik? N-ə getməliyik. Deməli, N budur. Düzdür mü? İndi deyir ki, F təpəsindən keç, deyir. Amma L-dən keçmə. L-dən keçmə, deyirsə, mən L-ə daxil ola və ya L-dən çıxa bilmərəm. Düzdür mü? Ona görə daxil olanların üzərindən xətt çəkirəm. L-ə daxil olan. Eyni zamanda L-dən çıxanların da üzərindən xətt çəkirəm ki, bu yollar yoxdur. Sonra nə deyir? Deyir ki, aha, F-dən keçsin. F-dən keçməsi üçün, indi baxıram. Məsələn, görürəm ki, bu yol belə gəlir. Belə F-ə gedir də, düzdür mü? Amma görürəm ki, məsələn, bu hissələr ki var, burada şagird də qaralayıb, bu hissələr nədir? F-ə gedmir. F-nə əlaqəsi yoxdur. Ona görə bunların da üzərindən xətt çəkirəm ki, bunlar bizə lazım deyil. İndi başlayıram saymağa. A-dan çıxanların üzərinə 1, 1, 1 yazıram. Sonra, indi baxıram D-dən çıxanların üzərinə. 1, 1 yazıram. Sonra, aha, indi C-yə daxil olan neçədəndir? 2, 1, 1 edir 2. C-dən çıxanın üzərinə 2 yazıram. B-yə daxil olan 1-lə 2 topladım, etdi 3. Sonra, C-yə daxil olan nələrdir? 2, 1, 1. Düzdür mü? Yox, bir dəqiqə. Yox, 2 idi elə. Aha, bu çünki bu çıxandı. Deməli, 1, 1-dir. C-yə daxil olan 1, 1-dir, yəni 2-dir. C-dən çıxanların üzərinə 2 yazıram. Bura 2, bura 2. Sonra, deməli, Y-yə daxil olan 2 ilə 3-dür. Toplayıram, edir 5. Y-dən çıxanın üzərinə 5 yazıram. İndi F-ə daxil olanlar nədir? 5-dir, 2-dir, bir də ki, 1-dir. Toplasam, edir 8. F-dən çıxanın üzərinə 8 yazıram. Və gəlir bizdən, deməli, hara getmək tələb olunurdu? F-ə. Daha doğrusu, N-ə. Aha. N-ə tələb olunurdu. Buradan da deməli 8, elə 8 gəlir bura, düzdür mü? Bu da belə gedir N-ə. Oldu 8 elə. Doğru cavabımız oldu 8. Gəldik 85-ə. 1 megabayt həcmə malik fayl müəyyən mübadilə kanalı ilə burada deməli nə yazılıb? 2 üstü 22
qeyd olunub 222. Aha. Bir dəqiqə. Burada ya 222-dir ya da 223-dür. 222-dir, bəli. 222-dir. Burada da ki 220 yazılıb, 220. Aha. 1 MB deməli həcmi malik fayl müəyyən mübadilə kanalı ilə 222 bit bölünsün saniyə sürətlə ötürülür. Bu zaman ərzində, yəni zamanı tapaq. Buradan zamanı tapmaq üçün nə edirəm? Ümumi həcm neçədir? Bunu mən yaza bilərəm 223 şəklində. 223 bit bitə çevirsəm. Yazıram 223 bit bölünsün. Mənim sürətim neçədir? 222-dir. Düzdürmü? 222 bit bölünsün saniyə. Bit bölünsün saniyə. O da nəyə verir bizə? 201, yəni 2 saniyədir. Vaxtımız 2 saniyədir. Bizdən həcm soruşulur. 2 saniyəni vururam. Nəyə? 220 bit bölünsün saniyə. 220 bit bölünsün saniyə. Saniyələr ixtisar gedir. Qalır burada nə? 221. Düzdür mü? 221 bit. Bizdən kilobaytla soruşur. Bu da bərabərdir. Deməli, mən bunu 13-ə bölürəm ki, kilobayta çevirim. 213-ə bölürəm. Neçə alınır? 208. Kilobayt. O da bərabərdir. 208-də 256 deməkdir. 256 kilobayt oldu doğru cavabımız. Sonra, gəldik 86-ya. Proqramın icrasından sonra neçə dəfə bəli ifadəsi ekranda əks olunur. Bunları təmizləyək. Deməli, nə deyir? Buradan icra edirik təbii ki. 667, yəni belə bir ədədlərdən ibarət bir sətir verilib. For x in ls if fx bərabərdir 1-ə. Bax, burada həmişə fx funksiyası çağırılır. Çağırılanda gedir bu hissəyə. Sonra deyir ki, burada if len str n böyüdürsə 3-dən. Məsələn, 667-ni götürək, düzdürmü? 667-ni birinci sətirə çevirir. Sonra sətrin uzunluğunu tapır. Yəni 667-nin uzunluğu neçədir? 3-dür. Deyir, 3 3-dən böyüdürsə, təbii ki, böyüdür. Return 1. Bu nə deməkdir? Yəni, ümumi belə nəticə çıxarır ki, əgər ədəd 3 rəqəmlidən böyüdürsə, rəqəmlərinin sayı 3-dən böyüdürsə, onda 1 çıxaracaq. Və 1 çıxaranda da 1 bura gedir bəli kimi. Hər dəfə 1 olanda bəli çıxır. Deməli, bizdən soruşun, neçədən bəli çıxacaq? Yəni, qısası, neçədən ədədin rəqəmlərinin sayı 3-dən çoxdur. Bu olacaq 1024, bir də ki, bu, 5555, yəni ikisinin. Doğru cavabımız 2 olacaq. 87-də sistem proqramları, hansılarda əməliyyat sistemidir, bir də ki, nədir burada, antiviruslar. 1-ə B-yə. Tətbiqi proqram deyir. Tətbiqi mətn redaktoru olacaq, bir də nəşriyyat sistemi olacaq. Proqramlaşdırma alətlərdə proqramlaşdırma dilləri və kompilyator, translator bunlardır. B, Y, A, D, C şəklində olacaq. Sonra, gəldik bu suala. Klaviaturadan daxil ediləcək sətirdə sözlərin uzunluqlarını onların sətirdə düzüldüyü ardıcıllığı yan-yana qoyduqda. Yəni, bu şərti verilib burada. Yəni, nümunələrə baxaq. Belə bir ifadə veriləndə, məsələn, burada yadigar sözündə 7 dənə hərf var. Təbii ki, boşluğu saymırıq. Baxaq, 1, 2, 3, 4, 5, 6, 7, bəli. Burada 6 dənə hərf var Əliyev sözündə. Arif sözündə 4 dənə hərf var. Yəni, bunları bu şəkildə düzən proqramı soruşur. Mən birinci nə etməliyəm? Təbii ki, sətri daxil etməliyəm. Yazıram ki, sətrim, bu mənim dəyişənə verdiyim addır. Bərabərdir input. Bunu sətri daxil etdim. Sonra nə edirəm? Təbii ki, mən bu sözlərin hər birindəki hərf sayını tapmaq üçün mən bu sözləri bir-birindən ayırmalıyam. Ayırmaq üçün də nədən istifadə edirik? Split-dən istifadə edirik. Sonra bir dənə siyahı yaradıram. Sözlər adında siyahı. Bu sətir hələ ki, məndə sətir idi. İndi sözlər adında bir dənə siyahı yaradıram. Bu nəyə bərabərdir? Sətir, nöqtə, split. Split defaulta görə, boşluğa görə ayırır.
Yəni bundan sonra mənim baxın bu 3 sözdən ibarət bir dənə siyahım yaranacaq. Sonra nə edirəm? Mən sətirlə işlədiyim üçün tapacağım cavab ki var bu 764. Onu mən boşluq olaraq qeyd edirəm. Cavab bərabərdir. Bir dənə boş siyahı götürürəm. Dırnağın içərisində boşluq. Yəni heç nə olmasın. Belə. Sonra nə edirəm? Yazıram for. Söz, yəni i ilə yazmıram, biraz mən açıq şəkildə yazım. In sözlər. Yəni bu nə deməkdir? Bu o deməkdir ki, sözlərdəki sözlər nədir? Bizdə sətirdir. Sətir yox, daha doğrusu siyahımızdır. Sözlər siyahısındakı hər bir söz üçün, yəni Yadigar, Əliyev, Arif sözlərinin hər birisi üçün uzunluq, uzunluq nədir? Lenlə tapılır, düzdürmü? Uzunluğu tapıram. Uzunluq bərabərdir nəyə? STR deməli, STR nəyə görə yazıram? Bunu sətrə çevirmək üçün indi bunun izahatını verəcəm. STR, len, söz. Aha, len, söz. Len söz nə deməkdir? Yəni sözü, məsələn, yadigar sözünün uzunluğunu tapıram. Sonra bunu, uzunluğu neçə olur? 7 olur. 7-dən sonra sətrə çevirirəm ki, baxın, bu cavabı birləşdirə bilim. Çünki dediyim kimi sətirlərlə işləyirəm. Sonra indi cavabı birləşdirirəm. Cavab bərabərdir. Cavab üzərinə gəlsin nə? Həmin burdan tapdığım uzunluq. Üzərinə gəlsin uzunluq. Bu şəkildə. Və bu for dövrü elə bu şəkildə davam edəcək. Sonra son nəticə olaraq da print cavabı ekrana verirəm. Təbii ki, mən burdan tapdığım cavab nədir? Sətir tipindədir. 764 sətirdir. İndi bizdən ədəd istəyir. Son nəticə olaraq siz int vasitəsilə bilirsiniz ki, 764 sətrini ədədə çevirib, yəni o cavabı intə çevirib də çıxara bilərsiniz və ya sətir kimi də çıxara bilərsiniz. Çünki onsuz da bunun yəni, heç bir fərqi yoxdur. Dediyim kimi, iki cürdə çıxarmaq olar. Yəni, burada indi ədəd soruşulur, ona görə ədədə intə çevirib də çıxarmaq olar. Gəldik 89-a. Klaviaturadan daxil edilən natural ədədin bütün rəqəmlərinin 5-dən böyük olub-olmadığını təyin edən proqram Python-də yazın. Aha. Deməli, ədədimi necə götürürəm? Ədədi əvvəlcə daxil edirik. Gəlin. N bərabərdə input yazıram. Siz belə edə bilərsiniz də. İndi bu ədəd dediyi üçün input birisi ki, sətir daxil edir. Bunu int inputla ədədə çevirib, sonra sətirə də çevirə bilərsiniz STR şəklində. Amma mən bunu birbaşa olaraq indi sətir şəklində daxil edirəm, yəni uzatmamaq üçün. Sonra daxil etdim ədədi, bir dənə flag götürürəm, bayraq. Flag bizə nəyi göstərir? Flag onu göstərir ki, bizim ədədimizin bütün rəqəmləri 5-dən böyüdü ya deyil. Flagı başlanıc olaraq tutaq ki, true olaraq qəbul edirəm. Tutaq ki, bütün rəqəmləri 5-dən böyüdü. Default olaraq belə götürürəm. Sonra deyirəm ki, for i, i nədir bizdə? Deməli, for i in, n. Tutaq ki, bir dənə ədəd vermişəm, 5673. Düzdürmü? Aha, məsələn, 5-i götürürəm. 5 nədir bizdə? İ-mizdir. Çünki bu sətir kim daxil? Sətir kim daxil etmişəm. 5 deyirəm ki, deməli, 5, 6, 7, 3 bunların hər birinə müraciət olunacaq. Bunu sətir olduğu üçün, yəni 5 hələ ki sətirdir. Yazıram, bunu sağdan yazmaq lazımdır. Deməli, rəqəm, bunu mən intə çevirirəm. Int, i. Sonra if, rəqəm, kiçik bərabərdirsə, kiçik bərabəri belə yazaq, kiçik bərabərdirsə 5-dən, onda neynəsin? Flagı, baxın, 5-dən kiçik bərabər olsa, flagı false etsin. False. Sonra, deməli, false alındı mı? Artıq digərlərini yoxlamaya ehtiyac yoxdur. Çünki bizdə bir dənəsi ödənməsi artıq bunu break-ə verə bilərik. Ona görə buradan yazıram break. Yəni, çıxsın. Bu şəkildə. Çıxdı mı? Sonra indi flag, baxın. 5-dən kiçik bərabər olsa yər, flagımız nə olacaq? False olacaq. Deməli, avtomatik bunun rəqəmləri 5-dən kiçikdir. Ən azı bir dənə də rəqəm olsa 5-dən kiçikdir. Əks halda isə, əgər bütün rəqəmləri 5-dən böyüdürsə, onda defaulta görə nə idi? True idi. Ona görə elə son print üçün şərtimi yazıram ki, if, əgər
Bunu biz nə etməliyik? For dövründən sonra yazmalıyıq. Çünki burada for deyir. Aha. Buradan kənardan yazmalıyıq bu şəkildə. For demək if flag bərabərdirsə true. Aha. Deməli, əgər flag true-dsa onda nə edəsən? Onda print bəli. Bəli, əks halda isə else. Else print xeyr. Altda yazırıq print dırnaq içərisində xeyr. Sonra gəldik sonuncu suala. Deməli, blok sxem çəkmək tələb olunur. A və B tam ədədlərinin girişə verilmiş qiymətlərində X daxildir, A, B aralığı, yəni X-ın başlanğıc qiyməti A olacaq, son qiyməti B olacaq. Parçasındakı X-ın tam qiymətlərində Y bərabərdir. Nə yazılıb? X çıxılsın 1, X kvadratı üzərinə gəlsin 4. Funksiyasının qiymətlərini çıxışa verən alqoritmin blok sxemini tərtib edin. Deməli, nə edirik? Əvvəlcə başlanğıc götürürük, baş. Sonra gəlirik aşağı. AB-ni daxil etməliyik. AB-ni. Sonra nə edirik? Deməli, X deyir ki, AB aralıqdır. Yəni, burada X-i daxil etməyə ehtiyac yoxdur. X-in qiymətləri məlumdur. X-in başlanğıc qiyməti nə olacaq? A-dan başlayır. Ona görə də X-a A-nı mənimsədirik. X bərabərdə A yazıram. Sonra, şərtim nədir? B-yə qədər olduğu üçün dövrü mən nə edirəm? Baxın, nə deyir? X-in tam qiymətləridir. Yəni, X hər dəfə bir vahid artacaq və B-yə qədər. Ona görə dövrümü qurmaq üçün X-in B-dən kiçik şərtini götürürəm. X kiçik bərabərdir B. Çünki B-də daxil-daxı, ona görə kiçik bərabərdir yazıram. Sonra gəlir düşür aşağı. İndi burada hansı əməliyyat yerinə yetiriləcək? Bizə nə verilib? Bu düsturu yazırsınız burada. Deməli, düsturu müxtəlif cür yaza bilərsiniz. Yəni, Y bərabərdir, X çıxılsın 1, X çıxılsın 1, bölünsün, X kvadratı çıxılsın 4. İndi bu kvadratı, məsələn, X vur X şəklində də yazmaq olar. Gəlin, istəyirsiniz də yazıq. X vurulsun, X. Aha, çıxılsın 4. Belə. Ondan sonra deməli, bizə nə deyir? Y bərabərdir. Bu əməliyyat yerinə yetirildi. Aha, qiymətlər nədir çıxışa versin? Deməli, Y-in qiyməti çapa getməlidir. Çap bloku çəkirəm. Y çapa getdi və X-in qiyməti də hər dövrdə bir vahid artmalıdır. Ona görə yazıram. X bərabərdir. X üstəgəl 1. Bu şəkildə bura daxil olacaq. Belə. Və burada da sonlanacaq. Yəni, bu bizdə hə idi. Bu da ki, yoxdur. Yox və burada gəldi, sonlandı. Belə. Bu suallarla bağlı, yəni əlavə bir sualınız yaranarsa, şərhlərdə bildirməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.